Anubak Rabat 11 Pro proqramında deməli səhifədə müəyyən bir hissənin çap edilməsi. Bütün səhifənin deyil, məsəl üçün hər hansı bir abzasın, hər hansı bir kusokun çap edilməsi. Bunun üçün redaktirovaniya bölməsindən сделать снимок əmrini seçirik. Sonra mouse-un sol düyməsi ilə bizə çap edilməsi gərəkən yeri qeyd edirik, seçirik. Sağ olsun bu hissə. Qeyd etdikdən sonra print əmrini seçirik. Həmçinin deməli bu əməliyyat vasitəsilə, yəni redaktirovat, сделать снимок, misal üçün biz seçdik hansısa bir kusoku, bunu Ctrl C və yaxud da копировать выделенное изображение əmrini seçərək başqa bir proqramlara, WhatsApp-a, Paint-a və digər proqramlara yerləşdirə bilərik. Misal üçün Paint proqramını. Ставить или Ctrl V. Gördüyünüz kimi qeyd etdiyimiz, akrobatda qeyd etdiyimiz kusok Paint proqramından çox rahatlıqla yerləşdirildi.